Sənə bilsən harda ev tapmışam. Bax, səmayənin yanında. Düz səmayənin yanında. Səmayənin düz yanında bir dənə ev tapmışam sənə. Möhtəşəm təmir, super mənzil, düz mərkəzdə. Keçək mənzillə tanış olaq. Bir dənə mənzilə bax, sonra tanış olaq da mənzilinə. İdeal mənzil, ideal qiymət düz parkın qabağında. Qardaşın gəlib özü də təcili gəlib ha, rayondan durub gəlib ki, bunu çəkməlidir bu. Evin əsas giriş hissəsi buradır. Bu baş tərəfdə hamam sanuzelidir. Göstər, indiki evlərin uşaq yatağı otağı boydanadır bunun hamam sanuzeli. Gəl bura, gəl Çorlu, gəl bura. Buna bax, hə, bir dənə genişliyə bax. Qardaşın elə belə mənzil tapmır. Geniş bir dənə mənzil, nəyi var? Pərdəsi, lüstrü, zadı, hər şey. Özü Xırdalanda harda? KBT-da, körpü bina tikintidə. Panorama, güzgü taranada, çıx bir dənə balkona. İdeal. Binanın həyətini göstər. Stadion, qardaş, nə bilim, at oyuncağından tutmuş it oyuncağına kimi hər şey var da binanın həyətində. Sən uşağını bırax, rahat özü gəzsin, oynasın, yesin, içsin, qayıtsın evinin eşiyinə. Gəl, gəl oradan, gəl içəri. Girdik təzədən bir dənə yataq otağına, belə dekorativ işıqları da var. Hə, bura evin dəhlizidir, bax. Yuxarısına kimi aboy vurublar, qaçmayıblar qiymətdən, yaxşı. 65 kvadrat idi bu mənzilimiz, səhv eləmirəmsə 65. Gizli işıqları, pərdəsi, TV stenti hamısı hazır vəziyyətdə və ən əsası da ipotekalar açılıb, ipotekaya yararlıdır. Mətbəxinə keçdik. Bir dənə də mətbəxi var. Krantı, zadı, hər şey hazır, bağlanıb. Sən al, köç, yaşa vəziyyətdədir. Satış qiyməti isə neçə idi qara? 126 min deyilən qiymət real alıcı ilə əl sıxışıb razılaşacağıq. 2 lift qaz su kupçada əldə. Hər birinizə öpüb bağıma basıram. Sağ olun, özünüzə müğayət olun.